Məngəçəvirdə qadının çantasından küllü miqdarda heroin aşkarlanıb. Məngəçəvir şəhər polis şöbəsinin əməkdaşları həyata keçirilən əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan qadın saxlayıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupu məlumat verib. Məlumatə görə şəhər sakini Zenfira Xəlilova üzərində güclü təsir edici narkotik vasitə daşıması barədə şöbəyə əməliyyat məlumatı daxil olub. Keçirilən tədbirlərlə həmin qadın saxlanılıb və şəxsi axtarış zamanı onun əl çantasından küllü miqdarda heroin aşkar edilərək götürülüb. Zenfira Xəlilova narkotik vasitəni sosial şəbəkədə tanış olduğu xarici ölkə vətəndaşından onlayn yolla 500 manata aldığını etiraf edib. İstədiyim kafedən mənə tanış elədilər bir dənə İran vətəndaşı ilə zənglə danışdım. Bir vəsait narkotikə qoymuşdu Sarayqəsəbəsində. Qapını dağıld. Ağzında daşın altında. Orda götürdüm narkotiki. Mingəsevərə gəlirdim axşam idi. Rə səhər də üstümdə narkotik olanda bazarın yaxınlığında polis əməkdaşları tərəfindən tutulmuşam. Faqtla bağlı şəhər polis şöbəsində cinayət işi başlanılıb və Zenfira Xəlilova təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilib. Onun ətrafında əməliyyat-istintaq tədbirləri davam etdirilir.